Salam, xoş gördük Yeni TV-nin dəyərli izləyiciləri. 1 sentyabr 2024-cü ilə təyin olmuş Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar seçki qabağı təşviqat kampaniyası uğurla davam etməkdədir. Yeni Azərbaycan Partiyasının deputatlığı namizədləri də kampaniya çərçivəsində uğurlu görüşlər, tədbirlər keçirməkdədirlər. Bugünkü həmsöhbətim isə 64 saylı Salyan seçki dairəsindən Yeni Azərbaycan Partiyasının deputatlığı namizədi Sadiq Qurbanovdur. Sadiq bəyim, xoş gördük sizi, xoş gəlmisiniz. Xoş gördük. Bildiyim qədər bir qədər öncə artıq görüşü yekunlaşdırmısınız, belə görüşdən birbaşa studiyaya gəlmisiniz. Bəli. Necədir Salyanda əhval-ruhiyyə, seçki ab-havası necədir orada? Keçirdiyiniz görüşlərdə nələr yaşanır? Proses barədə istəyirdiyi informasiya alaq sizdən. Buyurun. Çox sağ olun, Elin müəllim. Doğrudan da ölkəmiz çox maraqlı və həm də vacib bir hadisənin belə deyək ki, ərəfəsindədir. Seçki 1 sentyabrda ölkəmizdə parlament seçkiləri olacaq. Bununla bağlı təşviqat, təbliğat işləri bir namizədlər tərəfindən aparılır və əhalimizin mən bu qısa bir müddətdə hazırlıqlı olduğunu şahid oldum və sanki bu seçkilərə psixoloji, mənəvi bir hazırlığın olduğunu müşahidə elədim. Çünki ilk dəfə bütün Azərbaycanın sərhədləri daxilində keçirilən seçkilərdə seçkilərə insanlarımızın belə deyək ki, gözləntiləri var idi və onun çox alqışlarla sevinə-sevinə kampaniyada iştirak edirlər və təbii ki, bütün bunların hamısı əhalimizin tərəfindən müsbət qarşılanmasında 44 günlük bizim müharibəmizin, qələbəmizin böyük rolu var. İnsanlarımızın sevinci var. Eyni zamanda mən deyərdim ki, 23 saat 51 dəqiqəlik antiterror əməliyyatının böyük bir təsiri var. Bugün Azərbaycanda baş verən hadisələrin Azərbaycanın dünyanın güc mərkəzlərindən birinə çevrilməsinin böyük təsiri var. Bugün COP29-un Azərbaycanda keçirilməsinin böyük təsiri var. Qoşulmama hərəkatına rəhbərliyimizin böyük təsiri var. Yəni bütün bunlar bizim insanlarımızda yeni bir belə deyək ki, əhval-ruhiyyə formalaşdırıb. Ona görə də seçkilərimiz və seçkilər ərəfəsində təbliğat təşviqat mərhələsində əhalimiz maraqlıdır, çünki onların Azərbaycanın gələcəyi düşündürür və Azərbaycanın gələcəyinə, biganə qalmamaq üçün çox aktiv iştirak edirlər. Yəni, yeni dövrün Azərbaycanında vətəndaş mövqeyini ortaya qoyacaq. Bəli, bəli, tamamilə doğru. Vətəndaş mövqeyini bildirmək üçün çox maraqlı suallar olur. Çox maraqlı, belə deyək ki, fikir mübadiləsi aparırıq. Mən sizə orada bir neçə kəlmə deyim ki, mən bilirsiniz, bundan əvvəlki seçkilərdə də 54 saylı Şabran Siyazan seçki dairəsinə namizəd olmuşdum və əhalimizin təmsilçilik mandatını əldə etdikdən sonra, hüququnu əldə etdikdən sonra təmsil etmişəm o zonanı və bugün hələ də bu davam edir. O dövrlə indikini müqayisə edək, o müharibədən əvvəlki bir dövr idi. Orada daha çox insanlar lokal xarakterli problemləri qaldırmaqla belə deyək ki, gündəmə gəlirdilər və suallar yol, su, işıq məsələləri kimi belə məsələlər idisə, bu günləri tamam ilə mən öz getdiyim yerdə problemi axtararaq onları çatdırmaq istəyirəm ki, bu rayonda bu problem var, bu kənddə bu problem var. İnsanlarımız ancaq belə deyək, yeni təfəkkür belə deyək ki, sərgiləyərək müasir dövrdəki bu yeni qurulmuş o dizaynın subyektinə çevrilirlər. Və məsələn, bu günləri iştirakda olduğumuz o Kürsəngi kəndində bir maraqlı bir hadisənin şahidi oldu. Tutaq ki, orada bir səhv eləmirəmsə ki, tarix müəllimi idi, çıxdı, mikrofonu götürdü və dedi ki, bizim sizdən xahişimiz, bir xahişimiz və bir tələbimiz var. Mən düşündüm ki, yəqin o tələb deyəndə bu məktəbin hansısa bir problemi ilə bağlı olacaq. Onun tələbi nə idi? Biz istəyirik ki, siz cənab prezidentimizin apardığı siyasətə dəstək olasınız parlamentdə. Biz istəyirik ki, Azərbaycanın daha da güclənməsi üçün, biz istəyirik ki, Azərbaycanın dünya dövlətləri arasında o reytingdə daha üst pillələrə, birinci yerlərə qalxması üçün cənab prezidentin yürütdüyü siyasətə dəstək olasınız. Qazımız var, işığımız var,
yol problemimiz var bizdə, amma biz onu qaldırmırıq, çünki dövlətimiz bilir ki, hissə isə yavaş-yavaş imkan düşdüksə bunların hamısının öhdəsindən gəlir, edir. Amma bizim tələbimiz sizdən odur ki, cənab prezidentin siyasətinə dəstək olasınız. Bax, budur bugünkü bizim seçicimizin öz namizədlərindən tələbi. Artıq yeni düşüncə deyəndə mən bunu nəzərdə tuturam ki, biz etnik millətdən siyasi millətə çevirməyə bacarmışıq. Biz 44 gündə o dəmir yumruq ətrafında birləşməyi bacaran artıq biz millətik. Biz separatizmə qısa bir müddətdə son qoyan millətik. Və bu millətin də seçiciləri bizdən artıq o düşüncə sahiblərinə o formada da sual verirlər və cənab prezidentimizin apardığı siyasətə dəstək olmağa bizi dəvət edirlər. Yəni, seçmək kimsə onlara daha yaxşı yol çəkmək deyil, kim daha çox prezidentin siyasətinə dəstək ola bilər, ağlı, savadı, intellektual düşüncəsi ilə, hansısa bir form, bu dəyərlərə artıq belə ki, üstünlük verirlər. Bu da təbii ki, bizi sevindirir, çünki Yeni Azərbaycan Partiyası daima, bilirsiniz, dövlətimizin yanındadır, dövlətçiliyin qurulmasında bu partiyanın böyük rol olub, ulu öndərimizin ideya və prinsipləri həmişə xalqımızı xoş gələcəyə aparan bir yoldur. Cənab prezident də o yoldan gidərək xalqımız artıq belə deyək ki, böyük bir məsafə qət edib dövlətimiz dünyada salib seçilən vaxtı ilə bizim necə deyim, hard olduğumuzu bu dünya dövlətlərinə başa salmaq istəyirdik. Amma bu günləri dünya bizdən dünyanı bürüyən fəlakətin qarşısını almaq üçün imdad istəyir. Və budur müasir Azərbaycan, budur bizim yeni Azərbaycanla irəli getməyimizin nəticələri. Salam, siz qeyd etdiniz, yəni bir anlıq bir xatirə kimi canlandı həm COVID pandemiyası dövründə, eyni zamanda qoşulma mərəkatının sədirliyimiz dövründə, ondan əvvəl BMT-yə Hərəkət Şurasının qeyri-daimi üzvünlüyü dövründə də biz kifayət qədər vacib təşəbbüslərlə çıxış etmişdik. Dünyanın narahat edən məsələlərlə bağlı. Siz qeyd etdiniz, yəni artıq qlobal bir müstəvidə Azərbaycan siyasəti yürütməkdir. Mən onunla bağlı həm də maraqlandırır. Yəni, münasibət necədir? Bax, bunlara siz qeyd etdiniz, yəni cənab prezidentin siyasətinə deputatlardan dəstək istəyir. Xalq artıq bunu başa düşür ki, Azərbaycan regional dövlətin artıq qlobal bir müstəvidə siyasəti yürüdə bilən dövlətə çevrilib. Sizin bax, bununla bağlıdır. Həm sizin fikirlərini, həm onların fikirlərini. Çox, ona görə deyirəm, çox maraqlıdır və qısa bir müddətdə Azərbaycanın keçdiyi yola biz nəzər salsaq, biz tarix üçün çox qısa müddətdir. Yəni, keçdiyimiz bir 30 il, 32 il çox qısa bir müddətdir. Amma bəlkə də bir insan üçün bir baxanda bu əhəmiyyətli dərəcədə bir tarixi prosesdir. Biz hardan hara gəlmişik? Var olmaq məsələsidir. Ölüm qalım dilemması məsələsi idi. Parçalanmaq məsələsi var idi Azərbaycanda. Və qardaşın qardaşa güllə atdığı bir zaman var idi bu ölkədə, bu 30 il ərzində nələr olmadı. Bu qısa bir müddətdə qonşularımızın bizə münasibətini gördük. Dünya ölkələrində münasibətini gördük. Biz bir helikopter tapıb öz vətəndaşımızı erməni blokadasından çıxarda bilməyən bir dövlət bu günləri dünyanı narahat edən ən böyük bir konfransa rəhbərlik edəcək. Bəli, qoşulma mərəkatında Azərbaycanın 120 ölkəsinin problemlərini elə bir formada həll etməyə çalışdı. Onu ikinci dönəm belə xaiş ilə Azərbaycanın həmin qoşulma mərəkatında rəhbərlik edəməkdən belə deyək ki, dəvət etdilər. Azərbaycan COVID-19-u yada saldıq. Azərbaycan dövlət olaraq bəşəri dəyərlərə həmişə sadiqliyini nümayiş etdirib. O ölkələr ki, vaksinləri almışdı öz əhalisi üçün, başqa ölkələrə yardım etmirdi. Bax, bizim dövlətimiz, cənab prezidentimiz 30-dan çox ölkənin, belə deyək ki, o bəladan qurtarması üçün yardım əlini uzatdı. Bugün dünya xalqları separatizmdən əziyyət çəkən və yaxud da ki, müstəmləkəçilikdən əziyyət çəkən xalqları İmdat yeri olub Azərbaycan. Bugün bilirsiniz, Fransa kimin dövlət, Afrikada nə qədər onların koloniyaları var. Diakonalizmə qarşı Azərbaycanın bu mübarizəsi artıq o haqların içərisində bir simbola çevirik. Deməli, biz azad ola bilərik, biz mübarizə apara bilərik. Yəni, Azərbaycan 44 gündə qazandığı zəfərlə yalnız Azərbaycan xalqının deyil,
dünyada belə bir belə prosesi yaşayan xalqların içərisində bir ümid işığı oldu. Umutsuza bir. Yəni təqribən belə mən bir dəfə də bunu demişəm. Salvador Dalinin bir əsəri var. Geopolitik uşağın doğuşu. Əlini 1943-cü ildə o çəkili bu əsər və Bakının üzərinə qoyur, Azərbaycan üzərinə qoyur. Və adı da geopolitik uşağın doğuşu. Bu gün düşünürəm ki, həmin o geopolitik uşaq Azərbaycandan da olur. Azərbaycan dünyanın imdadına çevrilib ki, yəni bu gözlər Azərbaycandadır. Bu, sadəcə bir misal da deyim. Bu yaxınlarda bilirsiniz, olimpiyada keçirildi Fransada. Bütün olimpiyada iştirakçılarının münasibətinə baxın. Böyük bir dövlət bir olimpiyada keçirilə bilmədi. Amma Azərbaycanın beynəlxalq təşkilatların, belə deyək ki, konferanslarını, iclaslarını Azərbaycanda keçirməsi, eyni zamanda idman yarışlarının keçirilməsi və bütün bunlar hamısı müqayisəli aparanda Azərbaycanın hardan hara gəldiyini görürük biz. Öz hüquqlarını müdafiə eləmək qabiliyyəti olmayan bir dövlət 30 ildə dünyada adını çəkdiyimiz, bax bu xalqların qəlbində bir, necə deyim, elə bir həvəs yaradıb ki, onlar artıq ümid yaradıb ki, ümid mərkəzinə çevrilib Azərbaycan. Və budur reallıqlar və əhalimiz də bunu çox yüksək dəyərləndirir. Əslində bunu bir neçə ay bundan qabaq, fevral ayında bilirsiniz, cənab prezidentimizin seçkilərində, prezident seçkilərində öz bu hadisələrə rəylərini ifadə etdilər. Yüksək səviyyədə ifadə etdilər. Və bu gün də bu prosesin davam etməsi üçün parlamentdə bəli qanunlara, yeni qanunlara, bu dövrün tələblərinə uyğun yeni qanunların qəbul olmasına ehtiyac var. Və onlar artıq bu düşüncəni daşıya bilən, cənab prezidentin apardığı siyasətə adekvat olan insanları parlamentdə görmək istəyirlər. Və onların da tələbi və yaxud dediyim kimi bu siyasətə dəstək verən adamları orada görməkdir, onu istəməkdir. Və kənar seçicilər tərəfindən də baxanda, istənilən tərəfdən baxanda bugün Azərbaycan bir müstəqil dövlət kimin, istər xaricdən də baxanda, bunu Braziliyadan da baxanda, çünki bizdən sonra COP29 keçəcək Braziliya, Birləşmiş Ərəb Əmirliklərindən baxanda, bizdən əvvəlki olub, istər Almaniyadan baxanda, İngiltərədən baxanda Azərbaycan çox nəhəng görsənir. Və bu nəhənglik özünün demokratik prinsiplərində də özünü bir üzə verir. Həm prezident seçkilərində bunu şahid olduq. Ümid varam ki, bu seçkilərdə də, qarşıdan gələn parlament seçkilərində də biz bu əzəmətin şahidi olacaq. Tamam, platformamız barədə qeyd edim. Sizin söyləndiyiniz məqamlar Azərbaycan haradan hara gəlib? Elə platformanı incələdikcə, oxuduqca, 11 istiqamətin hər birinə ayrıca-ayrıca toxunduqca və yekunda bir düşüncəyə gəldikdə, rəyə gəldikdə sizin söylədiyiniz məqamlar var. Biz haradan hara gəlmişik, çox böyük bir çılpaqlıqla orada platformada göstərilib. Mən əminəm ki, seçkilər də bu barədə sizinlə həmfikir olarlar. Yəni, əlbəttə, mən sizə bu haradan hara gəl, ondan da əlbəttə mən sizə bir şey deyim. Biz bununla kifayətlənmirik. Yadınızdadır mı, cənab prezidentin bizim rəqibimiz zamandır demişdi. Biz bugün regionda rəqibimiz yoxdur. Biz zamanla yarışırıq. Və təsadüfü deyil ki, Azərbaycanın güc mərkəzinə çevrilməli rəqib şimal, cənub, şərq, qərb, belə deyək ki, nəqliyyat logistik məkanlarının kəsişməsi Azərbaycandadır. Bugün Çinin bir kəməl, bir yol layihəsindən dəstək verən belə birinci Azərbaycan olub. Bu günləri Avropadan Asiyaya daşınan malların belə deyək ki, zamanın qısaldılmasında o zaman məsələsi də bu Azərbaycan əsas fiqur dövlətidir. Bütün bunlar hamısı, amma bu hədəflər də var qabaq. Bizim qarşıda çoxlu hədəflərimiz var. Yəni biz bu gördüyümüz işlərlə kifayətlənməmişik. Və cənab prezidentimizin də söylədiyi kimi, biz zamanla yarışmaqla hələ qarşımızda çox hədəflər var. Bilirsiniz, bizim Zəngəzur dəhlizi məsələmiz var. Yəni, bu yalnız Azərbaycan üçün deyil, eyni zamanda bütün dünyanın böyük dövlətlərinin maraqlarına xidmət edəcək bir layihədir. Bizim qərbi Azərbaycana qayıdışımız var. Yəni, bütün bu formasını da cənab prezident yenə deyirəm elan edib ki, biz buna başqa cür deyil, tam sülhlə, əminəmanlıqla, nə bilim, qatarla, samolyotla və biz, yəni təyirə ilə biz
o torpaqlarımıza qayıtmağı arzuluyuruq. Bizim eyni zamanda dünyada ədalətin bərqərar olması üçün potensialımız var. Biz artıq yalnız yenə deyirəm, biz öz ədalətsizliyə qarşı mübarizə aparmaqla eyni zamanda kiçik bir ölkə olsaq da dünyada ədalətin bərpa olunması üçün çalışırıq. Dünyanın 5-dən böyük olduğunu artıq belə deyək ki, dünya görür. Azərbaycan bəlkə əhalisinə görə, bəlkə ərazisinə görə kiçik bir ölkədir. Amma mən yeməyə axtı dediyim kimi KOP nöqtəyi nəzərindən baxanda biz görürük ki, yox, biz böyük kiçik ölkə deyirik. İstəyirəm, KOP-a xüsusi toxunmanızı xahiş edəcəm. Yəni siz 6-cı çağırış parlamentdə komitə sədri olmuşsun, maddi komitənin sədri və bizim platformamızda da qeyd olunur, ətraf mühitin mühafizəsi və ekoloji tarazlığın təmini. Xüsusi bir hissə ayrılıb həmin platformada. Mən istəyirəm, KOP Azərbaycan üçün nə deməkdir və KOP Azərbaycana nə verəcək? Ümumiyyətlə, Azərbaycanın dünyada ekoloji tarazlığın təmini, ekologiyanın qorunması baxımından atdığı adımlar nöqteyi nəzərdən KOP həm Azərbaycana, həm dünyaya nə verəcək? Ya Bakıdə, Azərbaycanda keçirilən məhz nəzərdə tuturaq. Mən sizə söyləyim ki, yəni əslən, bu dünyanı narahat edən ən böyük məsələlərdən biri ekoloji məsələlərdir və bunun həlli istiqamətində bütün dünya çalışır və bilirsiniz, bundan bağlı artıq 29-cusu keçiriləcək, 28 artıq konferans arxada qalıb, hər birində bir müəyyən qərarlar qəbul olunub. O qərarların icrası dünyanı, belə deyək ki, qurtarmağa hesablanıb və hər dəfədə müəyyən bir konsensus olur, elə olur ki, konsensusa gələ bilmirlər və bugün də Azərbaycanın keçdiyi yol və yaxud sadaladığımız o Azərbaycan liderinin və Azərbaycan dövlətinin atdığı addımlar bu dünya dövlətlərinin içərisində sanki bir ümid işığı yandırılıb ki, qəbul ediləcək qərarlar, 100% burada qəbul edilmiş qərarlar dünyamızı xilas edəcək. Yəni, orta rəqəmlə desək, biz 2 dərəcədən yuxarı istiləşmə baş verərsə, planetdə yaşayışımız çətinləşəcək. Hətta Avropa ölkələri, bütövlükdə Avropanın su altında qalmaq riskləri var. Və bir çox ada dövlətlərinin hələ ona qədərki bir periodda su altında qalmaq riskləri var. Bunun üçün böyük bir iş görmək lazımdır və dünya dövlətlərinin həmrəy olmağına bir ehtiyac var. Və Azərbaycan bu həmrəyliyi yarada biləcək əsas dövlət kimin, belə deyək ki, bayaq dedim kimin ümid işığına çevirdi. Və Azərbaycan üçün KOP-un keçirilməsini belə deyək, Azərbaycanın atmosferə tullantı atılması baxımından yeri bilirsiniz nə qədərdir? Təqribən də aşağı-yuxarı 0,01. Yəni 1% deyil, 0,1% bizim atmosferə tullantıda payımız var. Burada 15%, 20%, 12% olan dövlətlər var. O dövlətlərin problemi, bax, bu balaca tullantı atan dövlətin də həll olunmağa, belə deyək ki, prosesi gedir. Olunacaq inşallah da bu. Bu, Azərbaycan üçün nə deməkdir? Azərbaycanın bir lider ölkə kimin dünya tanıdılması deməkdir. Bu da təsadüf deyil. Biz, hətta bizə qarşı çıxanlar var, bilirsiniz. Biz neft ölkəsiyik, niyə neft ölkəsində COP29 keçirilir? Azərbaycan neft ölkəsi olaraq öz neftdən əldə etdiyi gəliri insan kapitalına çevrilib, yenidən bərpa olan enerji layihələrinin həyata keçirilməsinə sərf edib. Yəni, bugünkü Azərbaycan reallığı budur. Bugünkü Azərbaycan, bilirsiniz, həmin bərpa olan enerji ilə bağlı Rumuniya, Macarıstan, Gürcüstanla və yaxud da müqavilələr imzalayıb, optik xətt çəkilir, çəkiləcək Qara Dənizin dibi ilə artıq digər ölkələrə bu yeni enerji növü daşıyıcılarının belə deyək ki, ən öndə gidən dövlətlərindən biridir. Azərbaycan bu günləri elə bir sürətli inkişafa qədəm qoyub ki, müqayisə oluna bilmir. Dünyanın heç bir yerində, elə məlum, 212 günə bir aeroport dikilmir bu gün. Hətta Füzuli aeroportu 212 günə dikilib. 424 günə böyük bir ağıllı şəhər
kənd layihəsi və orada yaşayış var artıq. Təsəvvür edirsiniz bu nə deməkdir? Ağıllı şəhər, ağır kənd və orada yaşayanlar var. 515 günə bir Zəngilan aeroportu tikilib. Sürətə baxın. Orada yaradılan infrastrukturlar, orada yollar və s. və ilaxıra. Amma biz bütün bunların Azərbaycanda idarə etmənin ən yüksək səviyyədə olduğunu görsədilər. Biz iqtisadi potensialımıza görə dünya dövləti, 230 dünya dövləti var, ümumiyyətlə də indi aşağı yuxarı. Və onların arasında iqtisadi potensialımıza görə bilirsiniz biz neçənci yerdəyik? 86-cı yerdə. Amma həmin o potensialdan istifadəsinə görə inklüziv inkişafa nail olmaq nöqteyi nəzərindən biz 25-ci yerdəyik. Təsəvvür edirsiniz bu nə demək? Yəni, bunlar həm ölkəmizin əhalisi tərəfindən, eyni zamanda dünyada o bu prosesləri izləyən o güc mərkəzləri tərəfindən diqqət mərkəzindədir. Və Azərbaycanın gücünü görürlər. Və ona görə də COP29-un həm Azərbaycanın dünyaya yeni bir səhifə kimi açılmasına kömək edəcək. Eyni zamanda da bizim də belə deyək ki, həyatımızda böyük bir rola malik olacaq. Bizim yeni təfəkkürün formalaşmasına, yeni ekoloji belə deyək ki, mədəniyyətin formalaşmasında böyük rolu olacaqdır. Və ona görə də bir daha cənab prezidentimizə, onun apardığı bu uğurlu siyasətə, onun apardığı dünyada baş verən hadisələrin belə deyək ki, qabaqlamaq baxımından apardığı siyasətə görə minnətdarlığımızı bildiririk. Və əslində biz seçkilərdə də o minnətdarlığı görürük. Yəqin ki, bunu həm prezident seçkilərində bir daha söyləyirəm, gördük. Parlament seçkilərində də bunu görəcəyik və ünsiyyətdə olduğumuz hər kəs bu mövqedədir və bunu da mən sizə çatdırmağa özümə borc bilirəm. Sizin son olaraq hər hansı bir fikriniz qalıbsa deyim, səsləndirin, bununla da verilişimizə ehtimaçlar. Mən buradan müraciət edirəm eyni zamanda seçicilərimə və həm də bütün yeni Azərbaycan partiyasının namizədlərinə səs verən seçicilərə, hamısına. Biz elə bilirəm ki, sentyabr ayının birində bizim ən böyük xidmətimiz ondan ibarət olmalıdır ki, seçkilərə gələk və Yeni Azərbaycan Partiyasının namizədlərinə səs verək. Nə üçün? Çünki Yeni Azərbaycan Partiyasının namizədləri əsas ideyası, qayası Heydər Əliyev ideyalarına xidmətdir. Cənab Prezidentin siyasətinə xidmət etmək, dəstək olmaqdır. Azərbaycan xalqının xoşbəxt gələcəyinə zəmanət verilməsi deməkdir. Hər kəsi aktiv olmağa, 1 sentyabr seçkilərində partiyamızın namizədlərinə dəstək olmağa dəvət edirəm. Təşəkkür edirik, Sadi müəllim, gəldiyiniz üçün. Biz də sizin timsalınızda və bütün namizədlərimizə bir daha uğurlar arzulayırıq. Sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, yayımız başa çatır. Xatırladım ki, mənimlə həmsöhbət 64 saylı saylayan seçki dairəsindən Yeni Azərbaycan Partiyasının deputatlığına namizədi Sadiq Qurbanov idi. Sağ olun, sağlıqla qalın.